Ana bir dayan. Bu ayakkabı harada bugüne kalıp? Mən nə bilim, atan akşam gəlmişdi üst başı palçıq içində, dedi restoransın tərəvəz yığırır. Yalan deyir. Bu ayaq izi bağdaşı ayaq izinin eynidir. Bu torpaq da bağın torpağıdır. Axma axma danışma, atıva da şər atma. Ayıb deyə sənsin. Ayaqqabıdan hər yerdə tikirlər. Torpaqdakı hər yerdə var. Yox, ayına. Mən bilirəm ki, atam orada olub. Kəs səsi ver, eşidən olar. Fərhadın da ürəyini xal salma. Onsuz da atanla düz gəlmir. Biz sözləyək, atan da basar onu təpiyinin altına. Mən aparıb bunu bağdakı ayaq izinə tutuşduracağım. Rəşid, ay bala, ay oğlu, hara aparırsan onu? Rəşid, eşidmisən? Kızım, gerek mən çıxmayaydım. Görüm həkim nə deyir. Yox, siz narahat olmayın. Nə lazım olsa özləri deyəcəklər. Bir də ki, Gülçin biraz bizdən utanır. Uzanmaq istəmir bizim yanımızda. Yaxşı. Nə olub o Gülzara? Demə nənə, başıma daş düşüb. Demədim Gülzara dərman verib yatırdıb gəlmişəm. Komaya düşüb ayılmır. Yuxu dərmanından adam komaya düşərmə ya? Bilmirəm. Hər halda dərmanlandı. Bəlkə heç yuxu dərmanı olmuyor? Nə vermişsən? Hardan almışdın? Bilmirəm, Leyla verdi. Dedi Natiqindir. Amma aramızda qalsın. Bəlkə... Bəlkə psixotrop dərmanlardan olur? Yox, inanmıram. Natiq də bildi ki, yatandan sonra sizə gəlmişəm. Oturduğum yerdə başımı iş açdım. Təki ölüm itim olmasın, bala. Cəzon var, çəkərsən. Buna nə oldu? Süleyman əmi ilə danışıb, Natiq dedi, ged üzr istə.
Gülçin yaxşıdır. Həkim nə deyir? Həkim baxır. Sənə nə oldu? Cin vurmuş adam kimisən? Heç. Maşında bir aksiden soruşa bilmədim. Atınız necədir? Deyirdiniz ki, nəsə olub ona. Nə olub ki, ata? Öldü. Nə? Yazıq. Öldü? Niyə öldü? Əslində öldürdülər. Kim öldürdü, ay bala? Bilmirəm, amma geçeceğiz tapacağım. At girib sahəyə. Dərmanlanmış işçilərdən yiyib ölüb. Nə bilim, bəlkə də iğnə vurub öldürüblər. Bilmirəm. Bezni artık niye deyir de geç Süleyman Əmidin özür istə? Səhər üstünə getmişdim. Fikirləşdim ki, yəqin Süleyman Əmi öldürtdürüb atı. Məndən istəmişdilər, satmamışdım. Yəni Süleyman bu qədər alçaq oldu ki, dilsiz, ağılsız heyvanı öldürdü. Belə şey olar. Bu ki vəhşilikdi. Heyvanın nə günahı var? Hər gün sənsizlik, hər gün əzab. Sonra fikirləşdim ki, bəlkə mənim günahımdan açılıb gedib sahəyə. İstədim, gedim Süleyman Əmidən özür istəyim. Palataya girəndə Rəşid zəng eləyib, dedi ki, bostanından ayaq izləri tapıb. Bostana kimsə girib. Yalıdan. Mən getdim. Alo. Nə baytar, hə? Dedim, yox. Ölməlidir. Mən gedim. Axtararlar. Gülsündən xəbər olsa, mənə də deyərsiniz. Yaxşı, bala. Get. Fərhad, bir bura gəl görüm. Rəşid nə istəyib? Bir başdan danış görüm, nə olub? Bağışlayın, mən danışmalıyam. Özür istəyirəm. Yaxşı. Nə olub? Ayaqqabımı hara aparırsan, hə? Bunu heç yerə. Səs gəldi, mən də çıxdım. Keçib və görüm. Gəldin. Gedim hazırlaşım, Gülzərə dəyək. Gəlini aparım, oradan da gedib dəyərsən. Gəlini ananla Fərhad apardı. Bu arvad məni saymırdı. Açmısan, ged əlini yox. Mən də indi gəlirəm. Get. Xəbəri, Gülzar komaya niyə düşüb? Nişabə saldı bizi zibilə. Nə atasından xeyir gördü, nə də ki balasından. Dərmanı o verib. Atamın görü, Süleyman o qızı iti qovan kimi qovacaq o evdən. Bizlə də olacaq düşmən. Əgər Gülzar ayılsa ya, əgər ayılmasa, lap eşyəyimiz öldü. Yezi dəl çəkər, Süleyman bizdən əl çəkməz. Bizdən nəyə? Nə eləmişik? Təpəsi üstə də deyirlər, gedirik. Ay qız, otur görüm, otur. Əyləş. Gedim xora gətirim. Əyləş, lazım deyil, otur. Süleyman böyük bir iş görmək istəyir. Şəhərdən qonaqları gəlib. Biznesmendilər. Necə deyərlər? Pulları kif gətirən kişilərdəndir.
İndi burada bahalı evlər tikib satmaq istəyirlər. Heç bilirsən Süleyman mənə nə deyir? Deyir, Qafur, bir ilin içində səni milyoner eləyəcək. Ay, onun balalarına qurban olum, açı. Bəlkə bir av günə çıxdı. Çıxardıq da, bu zibil ortaya çıxmasaydı. İndi biz elə eləməliyik ki, Süleyman bizdən əl çəkməsin. Necə? Bu nadürüstün oğlu imkan verir ki... Boy, ay Qafur, bu nadürüst kimdir axı? Səni başa düşə bilmirəm əmə. Fərhad, tərs oğlu tərs. Heç başa düşmürəm əmə. Bax, bayaq Nüşəbə deyirdin, indi də Fərhad deyirsən. Süleyman qonaqları aparıb Sitrus bağına. Oranı təklif eləyir onlara. Onlar da baxıb bəyəniblər. Orada villa tikib satacaqlar. Başa düşürsən, bu nadürüstün balası oranı vermir. Onu da deyim ki, Fərhad bilirsən nə qədər pul qazanacaq orada. Bəs nə oldu? Dərd oldu canına. Ay Qafı, cavan deyir, belə demə sən Allah. Deyir, mən oranı əkib bezərəcəyəm. Təsarifatımı genişləndirəcəyəm. Başa düşdüm. Fərhad heç vaxt oranı verməz. Bakıdan gələnin fikri, zikri o bağdadır. Hələ rəkidi də qatıb özünə. Ay qız, verməlidir. Niyə başa düşmürsən? Gülzar sağalmasa, Fərhadla olacaq lap qanlı bıçaq. Biz elə eləməliyik ki, özümüzü təmizə çıxaraq. Başa düşürsən, sonra da pulumuzu qazanaq da. Bura bax, Qafur. Başa düşmədim, bax. Alan Süleyman. Hə. Satan Fərhad. Hə. Tükəndə o kişilər. Bəs sən nə qazanacaqsın? Mən əgər o yerin sənədlərini tapıb Süleymana versəm, Süleyman mənə vəzifə verəcək. Bir dənə də villa. Var dövlətin iyi gəlir, burunla. Ondan sonra yaşa da ömrünün axırına qədər adam balası kimi də. Ay Qafur, sənədləri xardan tapacaqsın, hə? Bilmirəm. Amma necə olursa olsun, biz onu tapmalıyıq. Sənədləri Fərhad özü verməsə, bu mümkündür. Mümkün olmayan iş yoxdur. Ayıqız, sən gündə orada deyilsən, Fərhad Güldə. Hə, oradayım. Axtar taf da, kağızı da. Nə böyük şeydir ki? Yox, yox əkişi, sən başın xərəb olur. Gündüz gün olsa çıxı, mən gedim cəmi xərxin evinə, oranı buranı eşiyim. Mənə nə deyərlər? Yox, yox, ölsəm ondan 1000 dəfə yaxşıdır. Kəs səsini. Keşəyin arpasını bölə bilmir, burada fəlsəfə oxuyur mənə. Nə vaxta qədər sənin oğlun Rüstəm Orsiyyətdə canı çıxacaq, hə? İstəmirsən, gəlsin bura. İstəyirəm. İstəyirsən. Mən nə vaxta qədər itin qurdun sözü ilə oturub durmalıyam. Ona görə də sən o evə girməlisən. Yox, Qafur, bacarmaram. Özün get girdə. Sənin başın xarabdır. Mən o evə gedə bilirəm. Bir də ki, o başı batmış müəllimə orada ola-ola. Qafur, deyirəm, gedim zəng eləyim, görüm kim var evdə? Ged, ged. Ay, sağ ol, sağ ol. Qafur, zəng elədim, götürən yoxdur. Müəllimə də gedib, yoxdurlar. Bax, görürsən, qurban olduğum özü biz üçün yol açırlar. Dur, gedə. Gedə. Getdik. Gəl, gəl. Sizi narahat edirlər. Siz. Yəqin siz də Gülçinə görə gəlmişsiniz.
Qafurun əli qırılsın. Yazıq qızı elə döyüb ki, həkimlərdən canı qutarmır. Oturun da, niyə ayaq üstə qaldınız? Yox, çox sağ olun, narahat olmayın. Ümid eləyək ki, yaxşı olacaq. Qafur yaxşı olan deyil. Mən onu yaxşı tanıyıram, çox tərs adamdır. Mən gedim görüm Gülçinə nə xəbər var? Nə gizməli mən? Kəndi doyunca gəzə bildiyiz. Hə, Natiq bəy, gəzdim. Bu kənddə çox gözəl yerlər var. İstəsəz, mən sizi gəzdirə bilərəm. Natiq bəy, ehtiyac yoxdur, çox sağ olun. Axı, niyə? Mən indi Fərhada necə deyim ki, atam öldürür. Atam belə, Leyla belə. Yox. Atama deməliyəm. Nə deyirdi? Nə olub, Natiq? Nüşabə, sənə deməmişəm ki, mənim işimə qarışma. Necə qarışmayım? Səhər də Nərgizlə görüşmüsən. İndi də qızın qarşısını kəsirdin. İmkan vermirdin getsin, mən hər şeyi gördüm. Ay qız, məndən xahiş elədi ki, onu kəndi gəzdirim. Maraqlı yerləri görmək istəyirdi. Mən də dedim, işim var, vaxtım yoxdur. Yəni, bu qız bu qədər üstüdür. Ola bilməz. Hə, ola bilməz. Onda mən yalan deyirəm, hə, Nüşabə? Get soruş da, nə əlimdən nə istəyirdin? Yox, nə soruşacam? Ayıbdır. Gülsünə nə demirsən? Bu Gülsün kimdə onu məndən soruşursan? Cəhənnəm olsun. O sənə görə özünü öldürmək istəyib. Bura bax, başımı xarab eləmə, Nüşabə. Mən o uşağın tayı deyiləm. Şəkilləri əməsən satmışsan. Kim deyir mənim ayağımın altın qazan, hə? Zərnişandı. Ay qız, sən özün görmədin ki, Kərim qafırı vuranda mən tüfəngi aldım onun əlindən. Adam şəkilləri yaymaq istəyirdi, mən pulunu verib almışam. İndi də mən pis oldum. Sən onsuz da heç nəyə sobut eləmək olmur. Gülçin mənə hər şey deyib. Nə deyib o Gülçin sənə? Dinən görüm nə deyib gedim, onun ciyərini çıxardım. Dinən də. Heç nə. Heç nə, heç nə. Bəs nə qələt eləyirsən bayaqdan? Keç otur maşına, səndən hələ evdə danışacaq.
Gidey Aybala. Eyləşin. Kızım, sen git qabağda otur. Yo yo, siz eyləşin. Yox, mənə elə bura rahatdır. Git qabağda. Buyurun, eləşin mənimlə. Çox sağ olun. Deyəsən, heç kim yox deyə, müəllimə də gedib. Hə, müəllimə hara gəldi, burnunu soxur. Amma bugün bizə yaxşılıq eləyib, itib yoxdur. Deyən dedim, baxın, həmişə açarı bura qoyurdu. Oradadır. Tapdım. Hə, bax, adam olursan. İndi çıx yuxarı, bax oralara, gör hardadır yeri. Deyirəm, ay qafır, heç insafdandır. O bağı uşağın əlindən almayı, hə? Gecə gündüz zəhmət çəkib, əziyyət çəkib, elə Rəşiddir o da, hər ikisi də. İkisi də qələt eləyir. Uşaqdırlar, qanmırlar. Fərhad pul qazanmaq istəmir. İstəyir, ona görə də əkir, becərir, satsın, pul qazansın. Yəni, ölmə eşyəyim, ölmə, yaz gələr, yonca bitər. Amma Süleyman müəllim deyir, ala bu pulları, get dünyanı gəz, kef elə. Bax, mən bu işə girişmişəm Rüstəmin xətrinə ya. Rüstəmi kəndi gətirəcəksən, bildin? Laf yaxşı, balıq istəyəm, buyruğun suya ver. Get axtar tap, yeri, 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 qapını aç, gir, yeri, yeri. Mənə bax. Mən bu yaşımda gedim, oğurluq eləyim, hə? Ay qafı, Fərhadın, Gülsüm xalanın üzünə necə baxarım axı? Bilsələr var, ha? Allah haqqı öldürərəm özümə, öldürəcəyim özümə. Ay, kül ağlı var, kim biləcək sən götürmüsən? Mən deyəcəm, zərnişan götürür. Yeri. Yeri, ha? Atanın görü üçün, atanın görü üçün eləyə bilmərəm, məni yoxa qoyman, gedim. Dur, ay qız, burad dayan görmür. Sən öləsən, səni itin balası kimi elə çırparam, ölənə qədər zingilliyarsan, geri. Hafır tutulub ayaqlarım, Allah haqqı tutulub, tərpənə bilmirəm, bax tərpənə bilmirəm ayaqlarım. Ay qız, şimdi gələcəklər, geri ayağım quruyub, ayağım quruyub, geri. Qafı, bax, bax sənədi görsəm də əl vurmayacam, eşidirsən? Üstün oxu, üstün oxu, gör bağın sənədlərdir ya yox, eşidirsən, keç. Mənə bax. Söz vermişsən, ha, Rüstəmi gətirəcəksən. Ha, cəhənnəm ol, gir də, yeri. Ay, qafı. Yeri, yeri, gir.
Ayıpa. Niye? Bilmiyorum. Hele koy görek Gülzar neç olur. Ayılacak. Yaxşı olacak. Ayılmayacak. Bilirəm axı ayılacak. Deyirəm o Fərhadı nə boğardın? Niye? Dərmanı anı o Fərhad verir. De, boğ da bunu. Arvada əsəbləşdirib, gəlin də dərmanı səhv verib. İndi kim günahkardır Allah bilir. Yox ey baba. Fərhadı boğmaq istəyirəm, əlim qaşınır. Axmaq-axmaq danışma. Her şeyin öz yeri var. Sen ne demişsin ki arabat bu cür hesablaşır? Hiç ne? Nece yani hiç ne? Neyse demişsin ki arabat bugüne düşüp de? Dedim ki... Aslan oğlu meselesine razı değilim. Ne? Kudurmuşsan sen. Öz başınasan. Bu ne bak? Razı değilim. Yaxşı da Ayfa. Özü hala al. Bak şimdi sen de komaya düşeceksin. Birden görme. Sen böyle kudurmuşsan ki benim sözümün üstünden söz deyirsən. Ben cemaatle söz kesmişim. Ay baba gel çıkak söyle. Gel baba gel. Yaxşı. Seninle evde danışarım. Koy otursun burada vicdan azabı çeksin. Ana! Ay ana! Zərnişan, ne oldu? Səsin niyə çıxmır? Ölmüşsən? Ay! Ay kız, gelen var. Kapı döyülür. Tez elə, çıx, çıx, tez elə. Ay kız, gel çıx da. Nefesim qaraldı ki. Ne oldu, tapa bildin? Eşi, sənə də barədə sonra danışarı. Get kapını aç, tez elə. Ya, iti oğlum. Ya bu necə qapı döyməkdir? Ürəyim üzüldü ki. Nə olub? Niyə sındırırsan? Qapı bağlıdır, döyməyin. Ay sən belə qudurmusan, ha? Sən öləsən, salaram səni ayağımın altına. Qafır eləmə, qafır eləmə. Nişanın işin olmasın qapı. Dəymə. Ona da əlmə. Mənim ayaqqamı sənin əlində nə gəzir? Sitrus bağını aparmışdım. Orada at öldürən ayaq izləri vardı. Aparmışdım ki, tutuşdurum. Sen ne diyorsun? Sen ne danışırsan? Sen böyle kudurmuşsan, atanla şüphelenirsen ha? Sen böyle kudurmuşsan ki danışıqlarıma qulaq asırsan? Ona bir şey olsa sen ellerimle boğaram. Ne yapıyor? Onsuz da Fərhad her şeyi geçtiniz bilecek.
Değil mi? Ne bileceğim? Ben istedim ki oranı viran koysunlar. Özünü öldürmek istemiş. Gedirsen, tek git. Dünenki uşağın da kişi olub. Adam qovur kapıdan. Bax, onda Fərhadın sifətini görmək istəyirəm. Ana, qurban olmayın. Ana, at gözlərimi. Testdən itirə bilərik. Tez.